İlkin İbrahimov ekspertimiz bizi hattı gözlüyor. Salam, sabahınız xeyir İlkin Bey. Salam. İcbari tibbi sığorta məsələsindən danışırıq. Bizdə necə işləyir və daha effektli olması üçün nələr etməliyik? Sizdən öyrənmək istəyirik. Hazırda bildiyimiz kimi ölkəmizdə icbari tibbi sığorta ilə bağlı aprel ayının 1-dən ölkə ərazisi üzrə tətbiq edilməyə başlayıb. Vətəndaşların bəzi şikayətləri var sığorta ilə bağlı. Əsasən şikayət məsələləri odur ki, qəbulla bağlıdır. Əlavə olaraq da qəbuldan başqa da xidmətlərin göstərilməsi ləngiyir. Ona görə də hesab edirəm ki, hələlik bu məsələ biraz da vaxt olsa daha yaxşı olacaq. Çünki hal-hazırki dövrdə başlanğıc dövrdür və bildiyimiz kimi də belə bir məsələlərlə bağlı müəyyən problemlər ortaya çıxacaq və hazırda da çıxır. Hər kəs də bunu görür. Bu narazılıq vardı, amma bu sığorta sistemi ilə bağlı narazılıq var. Bəs səbəb nədir bu narazılığa? Sığorta sistemi ilə bağlı narazılıqlar qeyd etmək istəyərdim ki, hər iki tərəfdədir burada. Çox maraqlı bir yanaşmadır. Niyə? Ona görə ki, tibb işçiləri, həkimlər əsasən sığorta ilə bağlı, hansı ki, sığorta hadisələri zamanı göstərdikləri xidmətin pulunun alma bilmədiyindən şikayətlənirlər. Eyni zamanda vətəndaşlar da lazımi qaydada xidmətin göstərilmədiyindən şikayətlənirlər. Ümumiyyətlə, bu həkimlərə qanunsuz pul verilməsi halları necə aradan qaldırılmalıdır? İcbari tibbi sığorta buna nail ola biləcəkmi sizcə? Çünki hələ də bizə belə müraciətlər daxil olur. Mən istəyirdim ki, bu məsələ çox həssas məsələdir. Bu məsələ ilə bağlı eyni zamanda vətəndaşların birbaşa özləri, yəni maraqlı olmalıdır. Əgər maraqlı olmasalar, elə bu sistemdə sonda əvvəlki sistemi gətirib çıxacaq həm keyfiyyətsiz xidmətə, eyni zamanda digər tərəfdən də vətəndaş şikayəti olmadan bunların aradan qaldırılması çox müşkül məsələyə çevriləcək. Birinci növbədə vətəndaşların özləri vətəndaş cəmiyyətlərinə və müvafiq strukturlara şikayəti formalaşdırmalıdırlar ki, gələcəkdə belə hallarla bağlı qarşılaşmasınlar. Anladım. Təşəkkür edirik.